One minute, давай. Thank you.
Üçlü Azərbaycan təmsilçisi Aliona Kalesli qalib gəlib və yarımfinal Messi-yə qazanır. The winner of that seat is Aliona Kalesli representing Azərbaycan. Bir xalçasında keçirilən görüşdə Nigeria təmsilçisi Odunayo Folasani qalib gəldi. The winner of that B is Odunayo Folasani, Adekoro representing Nigeria. Bir xalçasında dəvət olunur, çəkisi 63-lər qalib gələşçilər, 4-də 7-də Oksana Herhel, Ukrayna, Lilya, Veli, Tunis. Please welcome man series from 160 kilos on board the final round. Oksana Herhel representing Ukraine. Lilya Meji representing Tunisia. Bir xalçasının mübarizə aparma. Çekisi 60 kilogramlarından güreşçilerle bir final. Irina Netreva hazır.